sözüm sözdür kaldık eleme. Sözüm sözdür kaldık eleme. Ben ne kadar gereydi fermanı istesin. Bizimle meydanda yüzme yüzdesin. Herkese de saydı tahım sözdesin. Mübariz orada bir canallık eleme. Mübariz orada bir canallık eleme. Ağabeyim o nasıl yavuş düşün sen. Mübarizün başka tür güvenene. Lezzet edeyim hamısa bu tentene. Deşet baba bir deneydi bir dene. Kim danırsa adlı halalı deneme. Kim danırsa adlı halalı deneme. Ha yavuş ağa damla damla yavuş düşün setrime. Bir kulak az kupletime setrime. Ruslan benim çalış değme hatrime. Bu kentte iş bir kriminallı deneme. Bu kentte iş bir kriminallı deneme. Sosun edersen aktarış peşet babaya değme uzundan danış. Burada mənim tüm generallık eleme. Burada mənim tüm generallık eleme. Ha bu Osmanlı taleyiyle barışacak. Ola bilər ki mənim işime karışacak. Peşet babadan elə kentçiler danışacak. Öz bu boğma burada bir lallık eleme. Meyhananın gör hoşandı bazıyam. Sulal bu ver cevabımdan. Mesela bir sağlık eleme. Başkası değil mesela bir sağlık eleme. Herkesi verem bunları imtihandan. Hemşe feyirde çıkmışam ziyana. Nöbeyle bir oyan bir de bu yana. Mübarek sop oradan da kaldı eleme. Mübarek sop oradan da kaldı eleme. Ağa pastı yeri yağlı yaram ben bugün. Gelip üreyi dağlı yaram ben bugün. Sana Ruslan bağlı yaram ben bugün. İndi dokun varsa feyallık eleme. İndi dokun varsa feyallık eleme. Beyhanadan benim çıkan başım var. Sen yaşın kadar ne stajın var. Ne yanında profesör aldın eleme. Ne yanında profesör aldın eleme. Mirza Lalalal tanıyırsan beni. Mirza Lalalal tanıyırsan beni. Beyhanada xeyli uşaqsan yeni. Kendine bir yavul eliyerem seni. Gözünü çok dağıtı kapalı. Gözünü çok dağıtı kapalı. Hala Celal sözünü diler. Arkada kalmaz. Hele zamanda bilirsen ki o zaman. Kəbləy kəndində bir yağbur olmaz. Gürzə ilan üçün koramallıq eləmə. Gürzə ilan üçün koramallıq eləmə. Gərək deyək biz ədəbəl kan elə. Can deyək işində gitəm şəcan elə. Yəni deyək meyxana səhvan elə. Bu toy YouTube'da qalmaqallıq eləmə. Bu toy YouTube'da qalmaqallıq eləmə. Yaxşı söz deyək ənçin qaldıq eləmə. Növbəli də kəsməşə qaldıq eləmə. Ay qalamı gümrüz soyuqatındasa. Özüm bilirsən kimin meydanındasa. Sen kimin meydanındasın? Bak varam ki Rusların yanındasın. Kaymağın yanında mutallık eleme. Kaymağın yanında mutallık eleme. Sen özü meydanda kaçkın an mene. Çıkar da yakta bu çakkın an mene. Çıkar da yakta bu çakkın an mene. Bele zeherun varsa atkın an mene. Gözünü duyup millete mallık eleme. Gözünü duyup millete mallık eleme. Ha şimdi sana zeher atsayam teze. Benim sözlerim de vardım özüze. Dede babamız bu zürü tapşırıp bize. Ne eyleyirsen el. Ne eyleyim sana elem aldı deleme. Mübariz de kelmeme dikkat eledi. Kırraktan bakan ona lezzet eledi. Kırraktan bakan ona nefret eledi. Mübariz de dün sözü lezzet eledi. İndi dokun varsa ne yanlı deleme. İndi dokun varsa ne yanlı deleme. Meyxana mal, meyxana hamundu, bu nağlıdır. Kərbəlayı sənətə həmişə bağlıdır. Meyxananın şahı Rəşad Dağlıdır. Burada bizim üçün ideallıq eləmə. Burada bizim üçün ideallıq eləmə. Biz həmişə şahid olub el obər. Yəni ki, çox istəyib oxu məqrəbə. Mübariz səndən olmaz Məşəd baba. Ayaqda aqsadıb topallıq eləmə. Ayaqda aqsadıb topallıq eləmə. Ayaqda
Turayada bir düzde ginen məni ilə Fəlsəfəm öz üzdə ginen məni ilə Ana tapma taraf sözdə ginen məni ilə Basım ayağı orta pedallı verəmə Basım ayağı orta pedallı verəmə Baxmayaraq mən çox azdır yaşam Meyxananı dərk eləyib yaddaşım Meyxanı söz davasıdır qardaşım Var hünərin cəngizi dallı verəmə Var hünərin cəngizi dallı verəmə Ay çərlən qulaq asmayın bu sözmü ki Gecəni mənə qatmıram gündüzmü ki Mən Müşir Baba sağ dedim özmü ki Dən yalan diyanışıb babalıq eləmə Yalandan danışıb babalıq eləmə Diyanmısan geldi mənimlə qəstə Alqış edir bu gün şairə dəstə İslamı Allah deyən kimi istə İslamı Allah deyən kimi istə Körpə öldürüb radikallıq eləmə Hə, körpə öldürüb radikallıq eləmə Ölkəmiz axır ki döndü qalib